süren adamı. Patla süren adamı. Hop hop. İzemi. Gelme. Havuza gel. Ermənistanın keçmiş deputatı, Futbol Federasiyasının sabiq rəhbəri Ruben Ayrapetyan sosial şəbəkələrdə görüntüləri yayılan villasından danışıb. Ayrapetyan Azərbaycan hərbiçilərinin Şuşada onun villasında dincəlməsini əks etdirən görüntülərlə bağlı sualları cavablandıraraq deyib: "Biz evdən də vacib şeylər itirdik. Biz Qarabağ itirdik. İndi öz evim haqqında düşünməyə dəyərmi? 5000 insan öldü. 10000 uşağın taleyi isə tamamilə dəyişdi. Hansı villadan danışırsınız axı? Elə adamlar var ki, cəmi bir evi vardı və indi küçələrdə qalıblar. Bu evi Şuşada ona görə tikmişdim ki, Qarabağı çox sevirdim. Bugün o adamlara çox ağır və çətindir ki, başlarının üstündə dam belə qalmadı. Onlara təəssüf edirəm." Ayrapetyan Şuşanın və Qarabağın Azərbaycanın nəzarətinə keçməsində Nikol Paşinyanın günahkar olduğunu bildirib. Şuşanın da ümumilikdə Qarabağın da itirilməsində günahkar baş nazirimizdir. Bizim bədbəxt ölkə rəhbərimiz var deyə o bildirib. Deməli mə kredi ya. Ha ya. Bir ağzına varana baxın ha. Şərəfsizlərin hovuzu, bağ çala bağ evlə. Hamısını ordumuz bir ana qoyur. Ha, qardaşsın. Çok da indiri çıkmayalım. Görün ne güzel mənzərəsi var. Görün alçıq köpəoğlu harda ev alıb, fikir verin bizim torpaqlarını bu baxın.